Gönlüm yine bülbül kimi şeydai vetendi. Mecnun eden aşıklar Leyla'yı vetendi. Yüzlerle güzel aşık olsam da men amma, gönlüm yine de aşıkı sevdai vetendi. Vetene olan sevda, vetene olan sevgi bize Qarabağımızı qaytardı. Ve Qarabağ vaxtıyla saat 11.06'dır. Tezden oyanı izleyirsiniz. Mən Azər Bey değerli həmkarım günların təqdimatında. Değerli milletvekilimiz Jale Aliyeva qonağımızdır. Hoş gelmişsiniz. Sabahınız xeyir olsun Jale Hanım. Hoş gelmişsiniz. Hoş gününüz olsun. Qələbəmiz mübarək olsun. Qələbəmiz mübarək olsun. Amin. Ve bir Azərbaycan xalqının, milletinin vəkili olarak, eyni zamanda qalib bir xalqın vətəndaşı, bir ziyalı xanım olarak ne hisslər keçirirsiniz? Teşekkür ederim evvela davet için ve belə söyleyeyim, bugünlerde devamlı olarak bu sualla karşılaşırıq təbii olarak ve bir mənalı olarak cevabımız budur ki, sözle ifade edilmesi çok çetin olan inanılmaz güzel duygular içerisindeyik. Bu duygular insan ürəyinə o kadar yaxındır ki, ve bir insanın belki hayatı boyu hiçbir zaman yaşayabilmeyeceği hislerdir. Büyük bir gururdur, büyük bir iftihardır, büyük bir hoşbəxtlikdir. Yani bir anlık düşünün, 30 ildən çox qəddi əyilmiş bir xalqın, bir milletin qəddi yüksəlib, gururu özünə qayıdıb, heysiyyəti özünə qayıdıb və ən ümdəsi torpaqlarımız qayıdıb. Yani bundan gözəl bir duygu ola bilərmi? Torpaq anadır deyirlər. Anamız bugün yanımızdadır. Millet əzər əzilər də, kaş millətdə ruh yaşasın. Əyri qətti düzələr də, kaş millətdə ruh yaşasın. Bizim o ruhumuzun yaşamağı, bizim o vətən olan sevdamız bizə Qarabağımızı qaytarır. Bəli, və bu günlərdə biz bu ruhu daha çox gördük, daha çox şahid olduq. Azərbaycan xalqının həmrəyliyinin, səfərbərliyinin, sözün əsl mənasında sadəcə ön cəbhədə deyil, arxa cəbhədə qalanlarımız da, hər kəsin canı orduyla döyünürdü. Hər kəs oraya can atırdı, kimliyindən asılı olmayaraq, kişiliyindən, qadınlığından asılı olmayaraq. Yaşı çatmayanlar belə orduya yazılmaq istəyirdi, getmək istəyirdi. Vətənin kənarından, hüdudlarından, kənarından azərbaycanlılarımızın hər biri burada idi ürəkləri ilə. Sadəcə azərbaycanlılar deyil, eyni zamanda ürəyi qəlbi Azərbaycanla döyünən Azərbaycan sevərlər də öz həmrəyliyini ifadə edirdilər. Bu çox, bir daha deyirəm ki, sözlə ifadə edilməsi mümkün olmayan bir 44 gün içərisində bir yol qət etdik biz. Elə bir yol ki, bu yol yəqin ki, əsrə bərabərdir, əsrlərə bərabərdir. Və biz 30 il həsrətlə gözlədiyimiz torpaqlara 44 gün içərisində vardıq, çatdıq, qayıtdıq. Bugün bizim bayrağımız bu torpaqlarda dalgalanır. Bugün artıq qaçqın, köçkün adı yoxdur 1 milyondan artıq insanın üzərində. Bugün o insanlar bizim artıq torpağımız var deyirlər, vətənimiz var deyirlər. Və əlbəttə ki, bugünləri bizə yaşadan insanlar var, igidlər var, qəhrəman əsgərimiz var, şanlı ordumuz var və qətiyyətli ali baş komandanımız var. Biz əlbəttə ki, onlara borcluyuq, onların qarşısında baş əyirik və əlbəttə ki, bugün bax, burada belə oturub bizim danışa bilməyimiz, bugün yaşamağımız və bütövlüyümüzü bizə qaytaran əlbəttə ki, şəhidlərimizin ruhu qarşısında biz əbədi olaraq baş əyirik və onlar əbədiyən yanımızda olacaqlar. Biz onları heç vaxt unuda bilmərik, onları unutsaq biz unudularıq çünki və yeri gəlmişkən bugün saat 12-də ölkə olaraq onları anacağıq bir daha və onların ruhu qarşısında başımızı əyərək, siz yox, siz həyatınızı itirdiniz, siz olmadınız ki biz olaq deyəcəyik və biz sizi heç bir zaman unutmayacağıq deyə bir daha onların ruhu qarşısında yemin edib and içəcəyik. Eynən, Jale xanım, biz proqramımızın birinci hissəsində dəyərli milletvekilimiz Adil Abbas da bu mövzuları müzakirə edən zaman qeyd elədik ki, bundan bir neçə il öncəsində
hansısa xarici ölkələrdə, istər aparıcı, dünyanın aparıcı ölkələrində, istərsə də qonşu ölkələrdə olduğumuz zamanlarda söz məsələ Qarabağ mövzusuna düşdüyümüz təqdirdə başlayırdıq tariximizdən danışmağa, özümüzü sübut eləməyə, Qarabağın əzəli əbədi bizim olduğunu sübut eləməyə çalışırdıq. Artıq o sübuta ehtiyac yoxdur. Artıq Qarabağ əzəli əbədi sahiblərinə geri qaytardı nəhayət ki Müzəffər Ali Başkomandanımız və Müzəffər ordumuz sayəsində. Mən sizdən soruşmaq istəyirəm ki, hal-hazırda dünyanın aparıcı qüvvələri, aparıcı ölkələrinin Azərbaycana yanaşması necədir artıq? Biz artıq qalib xalqıq, biz qalib ölkəyik, qalib dövlətik və biz illərdən bəri həqiqətimizi bütün dünyaya çatdırırdıq, ədalətimizi bütün dünyaya çatdırıb, eyni zamanda ədalətimizi tələb edirdik, hüquqlarımızın bərpasını tələb edirdik, beynəlxalq prinsiplərlə müəyyən edilmiş hüquqlarımızın bərpasını, Azərbaycanın torpaqlarının bütövlüyünün bərpasını sülh yolu ilə əldə etməyə çalışırdıq. Və heç təsadüfi deyil ki, yəqin ki, çox milyonlu tamaşaçımızın hər biri çox gözəl bilir ki, bu illər ərzində ölkə prezidenti Ali Başkomandan cənab İlham Əliyev dəfələrlə çıxışlarında, müraciətlərində qeyd edib ki, danışıq masası arxasında bütün çarələr tükənənə qədər Azərbaycan danışıqları davam etdirəcək. Amma bu o demək deyil ki, Azərbaycanın vuruşmağa, döyüşməyə imkanı yoxdur. Bəli, Azərbaycan hər an torpaqlarını hərb yolu ilə işğaldan azad edə bilər. Amma biz sülh yoluna üstünlük veririk. Çarə tükənərsə, biz müharibə yoluna başvuracaq. Bəli, o gün sentyabrın 27-si idi. Biz əlbəttə ki, yenə də bir daha Ermənistanın təxribatçı hücumlarının, terror hücumlarının qarşısını almaq üçün əks hücuma keçdik və bu əks hücum böyüyərək ikinci Qarabağ müharibəsi və vətən müharibəsi səviyyəsinə gəldi çıxdı və Azərbaycan sözün əsl mənasında qısa bir müddətdə torpaqlarına sahib çıxdı və illər ərzində tələb etdiyimiz haqqımız, ədalətimiz çox təəssüflər olsun. Çox təəssüflər olsun ki, bir çox beynəlxalq təşkilatlar tərəfindən görməməzlikdən gəlindi, duyulmamazlıqdan gəlindi, eşitmədilər sanki lal, kör oldular bizim həqiqətimizin qarşısında və bu illər ərzində çox təəssüflər olsun ki, onların verdikləri mən burada konkret olaraq ATƏT-in Minsk qrupundan, onların həmsədirlərinin bəyanatlarından danışmaq istəyirəm və illər boyu onların verdikləri bəyanatlar, tövsiyə xarakterli bəyanatlar, təəssüflər olsun ki, işğalçı ilə işğala məruz qalan arasında fərq qoymadı. Çox təəssüflər olsun ki, Ermənistana da, Azərbaycana da eyni şəkildə tövsiyələr etdilər. Amma bunun tək yolu var idi. Ordunun, işğalçı Ermənistan ordusunun Azərbaycan torpaqlarından söylədiyiniz kimi əzəli tarixi Azərbaycan torpaqlarından çıxarılması və bölgədə və Azərbaycanda sülhün bərqərar olması. Amma bunu etmədilər. Bizə başqa çarə buraxmadılar. Və 44 günlük şanlı mübarizəmiz günlərində də biz təəssüflər olsun ki, eyni mövqə ilə qarşılaşdıq. Həmin o həmsədirlərdən birinin aid olduğu ölkə, konkret olaraq Fransa, bütün prinsipləri pozdu. Özünün də altında imza atdığı prinsipləri pozaraq Azərbaycana, mən belə deyərdim ki, hədələr gəlməyə, xəbərdarlıqlar göndərməyə başladı. Dırnaq arası barmaq sirkələməyə başladı. Bu ölkənin prezidenti separatçı bəyanatlar verdi. Biz imkan verə bilmərik ki, Azərbaycan yenidən Dağlıq Qarabağı işğal etsin. Yəni, düşünürəm ki, bununla onlar özlərinə, öz nüfuzlarına, öz beynəlxalq nüfuzlarına böyük bir zərbə vurdular. Və özlərinin bundan sonra beynəlxalq təşkilatlardakı mövcudluqlarını sual altına qoydular. Və əlbəttə ki, Azərbaycan da öz iradını, öz haqlı mövqeyini həm ölkə rəhbəri səviyyəsində, həm də bütün ictimaiyyətimiz bu qarşı tərəfə bugünə qədər bildirib və heç bir zaman Azərbaycan öz haqlı mövqeyindən, iradəsindən geri çəkilməyəcəkdir. Təbii. Biz bunu göstərdik, biz bunu nümayiş etdirdik və biz bu mövqeyimizin arxasındayıq. Dağlıq Qarabağ Azərbaycandır və Nida. Nida işarəsi. Nurəngiz xanım bugünkü günü görsəydi, nəyiz keçirərdi? Ha, siz elə bir məqama toxundunuz ki, onun ürəyinin çırpınan yeri idi Vətən, Qarabağ, Şuşa. Onun poeziyasının, onun şeiriyyətinin böyük bir hissəsi idi. Bilirsiniz ki,
Xocalı simfoniyası, poeması onun qələmindən 92-ci ildə elə hadisənin başlandığı ilk gündə baş verdiyi ilk günün səhəri günündən xəbərlər bizə gizlədilirdi, çatdırılmırdı. Sovet totalitar maşını hər bir vəclə Azərbaycandan, insanlarımızdan bu həqiqətləri gizlətməyə çalışırdı. Lakin o deyirlər ki, pis xəbər tez gəlib çatır. Xəbərlər yaxşı deyildi və o xəbərlər Nurəngiz xanımı Xocalı simfoniyasını yazmağa vadar etdi, Xocalı simfoniyası poemasını. Böyük bir ələm içərisində, böyük bir dərd kədər içərisində yazırdı. Xocam, məqlubum, necəsən, yoxsa dağ çəkdi sənə, bədnam qonşu, məşhur dilənçi, erməni deyə hayqırdığı misralar. Bugün düşünürəm ki, artıq yaxşı mənada tarixə qovuşmuşdur və artıq onun da ruhu bütün şəhidlərimiz kimi şaddır. Çünki artıq Dağlı Qarabağ Azərbaycandır, bir daha qeyd edirəm. Biz söhbətimizə qaldığımız yerdən davam edəcəyik, dəyərli Şəhli xanım. Keçid alaq musiqi fasiləmizə, hörmət izləyicilərimiz. Qayıtdıqdan sonra buradayıq, buyurun. We'll be right back.
yaşasın Azərbaycan. Qaldığı yerdən davam edir. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan əskəri, müzəffər ordumuz, müzəffər Ali Başkomandanımız, bu qələbə xəbərləri, bu sevinç hissləri məsələ sizin sayənizdədir. Və proqramımız qaldığı yerdən davam edir. Dəyərli millət vəkilimiz Jalə xanım Əliyeva ilə birlikdə. Jalə xanım, bu 44 günlük belə deyə də həm qürurlu, həm həssas dönəmlərdə siz də mütəmadi olaraq şəhidlərin dəfnlərində iştirak elədiniz. Eyni zamanda bacardığınız qədər şəhid ailələrinin yanında oldunuz. Ümumiyyətlə, şəhid ailələrinə, eyni zamanda qazilərimizə nə kimi fikirlərinizi demək istəyərdiniz efir vasitəsilə? Bir daha onların qarşısında baş əyirik. Onları dünyaya gətirən, yetişdirən, vətən ruhunda, vətənpərvərlik ruhunda yetişdirən anaların, ataların qarşısında əlbəttə ki, baş əyirik. Və bu ailələr həqiqətən qəhrəman ailələrdirlər. Əgər onlar vətənə, torpağa bu evladları dünyaya gətirib, yetişdirib verə biliblərsə, həqiqətən də əlləri öpüləsi insanlardılar. Və həmin günlərdə biz, bilirsiniz mi, nəyin şahidi olurduq? Bu ailələrin başı uca idi. Bəli. Onların gözlərində yaş yox idi. Biz onları hətta təskin etməyə çalışarkən, təskin etməyə söz tapmadığımız dəqiqələrdə onlar bu təsəllini bizə verirdilər. Onlar ilk növbədə şəhid atası ilə danışırdın. Şəhid atası deyirdi ki, vətən sağ olsun bala. Olmalı idi, o getməli idi ki, vətən qorunsun. Yəni, biz bunu eşidirdik. Televiziya ekranından neçə dəfələrlə biz şəhid olmuş evladların, yaxınlarının, hətta bir nənənin biz çıxışına qulaq astıq. Dedi ki, bala demişəm ki, get canavar kimi döyüş gəl. Bəli. Bəli. Ölsən, yəni öz nəvəsinə deyir. Ölsən də halal olsun sənə, sənin qanın bu, bu torpağa. Yəni bu bilirsinizmi? Həqiqətən də biraz əvvəl Azər müəllim söylədi, o milli ruhun böyük bir təcəssümü idi. Bu o demək idi ki, bu xalq bu mübarizəyə bu 30 ildə tam hazır olub, tam bir əmr gözləyib, hər bir zaman Ali Başkomandanın əmrini gözləyib və səfərbərlik elan olduğu ilk dəqiqələrdə xatırlayırsınız mı? Hərbi hissələrin, hərbi çağırış hissələrinin qarşısındakı o istihamı, növbəni xatırlayırsınız yəqin ki. Eynən. Hətta xanımlarımız belə. Hətta xanımlar ortaya yazılmaq istədi. Günlər özü də qeydiyyatdan keçmişdi. Ehtiyac olmadı yəqin ki, mənə çağıran olmadı, amma gözləyirdik həqiqətən. İgid oğullarımız, ərlərimiz əlbəttə ki, imkan verməzdilər ki, bizim xanımlarımız, qadınlarımız iştirak etsinlər. Amma ehtiyac olarsa, əlbəttə hamımızın canı qurban. Hər birimiz, yəni bu elə məsələdir ki, o yerdəki milli məsələ var, o yerdəki dövlətin təhlükəsizliyi var, xalqın bütövlüyü var. Burada cinsindən, kimliyindən asılı olmayaraq hər kəs ayaq üstədir. Və bir daha bu 44 günlük müharibə onu göstərdi ki, Azərbaycanda böyük bir vəhdət var. Bu vəhdətin adı xalq, ordu, dövlət birliyidir. Bugün xalq prezidentinin yanındadır, prezidentinin arxasındadır, ordusunun yanındadır və ordu da, prezident də xalqının yanındadır, xalqın arxasındadır. Və Azərbaycan həqiqətən də bugün bütün dünyaya bölgənin böyük bir gücü olduğunu, böyük bir güc sahibi, nüfus sahibi olduğunu ispat edə bildi. Həm nümayiş etdirdi, həm də ispat edə bildi. Və dünya ölkələri sözünüzə qüvvət artıq bizlə hesablaşmağı bacarırlar. Artıq Azərbaycan 30 il əvvəlki Azərbaycan deyil. Ermənistan səhv etdi, səhv hesabladı. Zənn etdi ki, yenə də eyni şəkildə təxribatları həyata keçəcək, yenə də hava qarlarının... Hələ iddiaları var idi ki, hələ biz yeni ərazilər əldə edəcəyik və s. Paşinyan, üzr istəyirəm, hər zaman efirdə də qeyd edəyəndə, o Ermənistan ümumiyyətlə başıboş naziri, o Paşinyan, o yallı gedəndə başa düşməkdi ki, onun oradakı son yallısı olacaq. Bəli, və mütləq bunu... Və o gev artıq haradasa bir dalan bir yerdə kapitulyas haqqını imzalarında olur. Bumerang deyilən bir şey var, mütləq o geri qayıdacaqdır. O torpaqdakı şəhid ruhları birinci növbədə ahnalə çəkib, mən məcazi mənada deyirəm, onu əff etməyəcəkdir. Azərbaycan dövləti əff etməyəcəkdir o yallını, necə ki, cənab prezident müraciətində dedi, nə oldu Paşinyan, bəs yallı gedirdin Şuşada, nə oldu, o yallını
onun arxasında dayanmaq da lazım idi. Sənin o gücün, o imkanın yox idisa, sən kimə meydan oxuyurdun burada? Sən bir xalqı əzməyə mi çalışırdın bu hərəkətləri? Bizim illərdən Şahilə xanım təbii ki, hər zaman qeyd edirdilər ki, götürək başqa ölkələrdən də vətəndaşlarımız. Biz nə oldu? Müharibəyə niyə getmirik? Biz müharibəyə torpaqlarımızı alaq. İllərdir bu sözü hər birimiz deyirdik, hər birimiz eşidirdik. Amma nəticə itibarından Can Prezident Gəzgöz ifadəsində gözəl bir ifadə var. Mən nəyin nə zaman eləyəcəyimi çox gözəl bilirəm. Təbii. Və biz bunu gördük. Biz həqiqətən gördük ki, elə məsələlər var ki, xüsusilə də əgər strateji bir ölkənin strategiyasından söhbət gedirsə, burada əlbəttə ki, ölkə rəhbərinin, liderin, həm də lider ölkə rəhbərinin, yəni dünyada çox ölkələr var, çox rəhbərlər var. Bax elə Paşinyanın özü kimi dırnaq arası bir rəhbər var. Xalqını uçuruma aparan, xalqını fəlakətə aparan sadəcə müharibənin elə nəticələrinin... Paşinyan rəhbər olmaqdansa klon olsaydı daha yaxşı olardı məncə. Çox yaraşardı ona. İqtisadiyyatı bərbad olub, insanları pərən-pərən olub. Bəli, belə rəhbərlər də var. Hər rəhbər rəhbər adını qazana bilmir. Hər rəhbər lider adını qazana bilmir. Və bugün ölkə rəhbərinin, Ali Baş Komandanın adının ətrafında siz görürsünüz ki, xalq hansı gözəl lüğətimizdəki ən möhtəşəm adları gətirib qoyur. Xilaskar, qurucu, sərkərdə, xalq qəhrəmanı. Siz özünüz də xalqın içində olan bir insan olaraq biz özümüz də hərbimiz bilirik. Yəni, Ali Başkomandanımıza hər birimiz hər zaman hörmət edirdik. Ulu öndərimizin davamçısı olaraq hər birimiz hər zaman hörmət edirdik. O bizim rəhbərimizdir, deyirdik. Amma sanki bu 44 günlük müharibə dövrü ərzində hər birimiz onu sevdik. Hörmətin yanı sıra. Xüsusilə sevdik, həqiqətən. Doğru dediniz, biz hər zaman xalqın içərisində... Yəni, hörmətdən də qabağa keçdi bizim, illər keçdi bizim sevgimiz ona. Bu illər ərzində biz millət vəkilləri, bizim missiyamız nədir? Xalq ilə dövlətin arasında bir köprü qurmaq. Onların fikirlərini eşidirik, alırıq, onları çatdırırıq əlaqədar qurumlara, təşkilatlara və getdiyimiz hər bir yerdə biz hər zaman prezidentə böyük bir inamın, ehtiramın, sevginin hər zaman şahidi olur. Və bizim bu illər ərzində həm ölkə rəhbəri səviyyəsində, həm də elə xalqın da dilə gətirdiyi tək məsələ olub ki, bizim tək problemimiz var. Qarabağ o da Dağlıq Qarabağ problemi. Bəli, xalq bu problemin həllini gözləyirdi. Xalq amma inanırdı ki, prezident Ali Başkomandan mütləq bu məsələni həll edəcəkdir və özünün də söylədiyi kimi o bütün müraciətlərində hər zaman deyirdi ki, Dağlıq Qarabağ mütləq problemi həll olunacaq və Azərbaycana qayıdacaq və sözünün üstündə durdu və əlbəttə ki, bu qətiyyət, bu iradə ona daha böyük bir sevgi, daha böyük bir ehtiram qazandırdı. Biz bugün ona gələn məktublardan bunu görürük, bəli, müraciətlərdən görürük. İnsanlarımızın dilindən prezident kəlməsi, ona ən gözəl niyyətlərini, arzularını bildirməsi kimi hisslər heç əskik olmur və xalqımız artıq onun ən ali, deyək ki, mükafatla mükafatlandırılmasını xahiş edir, tələb edir. Və həqiqətən də düşünürük ki, təbii ki, prezidentin ən böyük mükafatı elə xalqın sevgisidir. Xalqın onun ətraf arxasında bir ordu kimi dayanmasıdır. Bugün bir mənalı olaraq 10 milyonluq Azərbaycan, hüdudlardan kənardakı 100 milyona yaxın Azərbaycanlı hər kəs onun arxasındadır. Və hətta bir məqamı da buradan vurgulamaq istəyirəm. Müharibənin başladığı ilk günlərdə və daha sonraki günlərdə Azərbaycandakı siyasi partiyaların 51 siyasi partiya, 52 siyasi partiyadan 51-i bəyanat imzaladı və həmrəylik bir bəyanatı idi bu. Bəli. Prezidentin iradəsinin yanında olduqlarını göstərdi. Bu da o deməkdir ki, kimliyindən, mövqeyindən asılı olmayaraq o yerdəki milli söhbət var, o yerdəki millət söhbəti, milli ruh var, o yerdəki dövlətin bütövlüyü var, torpaqlarımızın bütövlüyü məsələsi var. O söhbət, o məsələlərin hər birində müxalifətli, iqtidarlı hər kəs dövlətini, yəni prezidentinin, dövlət kimdir? Dövlət baba prezidentimizdir, onun yanındadır. Haqlısınız. Jalə xanım, siz o dövrləri yaşayan bir insan olaraq, hansı ki 90-cı illərdə yaşamış bir xanımsınız və ya xalqımızın ziyalı bir xanımısınız. Mənə çox maraqlı ki, məsələn, mən o illəri yaşamamışam, amma mənə 90-cı illərin belə deyə, yetirmələri, heç kəs o illəri yaşamayıb, amma sanki o bizə valideynlərimizin aşıladığı sevgi, eyni zamanda vətən sevgisi, məktəbdə bir adındadır ki, biz ibtidai sinif hər gün biz əlimiz qəlbimizin üzərində balaca uşaqlarda, bəlkə də onu qanmırdıq, bəlkə də onu dərk eləmirdik, himn oxuyurduq hər birimiz. Hər gün səhər saat 8 olan kimi biz himnlə başlayırdıq dərsə, sanki bu adət, rituala çevrilmişdi.
Daha sonra artıq dərk edirik ki, biz onu nəyə görə eləyirdik. Vətən sevgisi aşılanırdı və mən sanki özüm şəxsən Şuşanı görmüş qədər sevirəm oranı. Bəli. Qarabağı görmüş qədər sevirik hər birimiz. Hər birimiz Şuşalıyıq, Qarabağlıyıq. Eynən, eynən. Bəli. Və mən nəyə qeyd eləmək istəyirəm? Bu Qarabağ müharibəsi, ikinci Qarabağ müharibəsi vətənimizin geri qayıdışı dövründə sosial şəbəkələrdə və ya da jurnalistlərimizin çəkib paylaşdığı, operatorlarımızın çəkib paylaşdığı həmin o sosial çarxlarda biz gördük ki, hətta belə deyək də, həmin əskərlərimizin getdiyi maşınlarda belə saxlayırdılar və bazarlarda hərə bir alma verən kim, şirniyyat verən kim, yəni elə bir güc birliyi, eynən ərzaq göndərən kim, hansı ki həqiqətən buna ehtiyacı yoxdur. Eynən, eynən. Amma insanlar öz hərə öz əlindən gələn nələrsə sanki yerinə yetirir. Eynən, həqiqətən də Azərbaycan əsgərinin orada heç bir şey ehtiyacı yox idi. Amma sanki arxa cəbhə olaraq hərə əlindən nə gəlirdisə, yəni minimalına tutmuş maksimalına qədər hər kəs əlindən nə gəlsə onu eləməyə çalışırdı. Bəlkə əsgərimizə soyuqdur, bəlkə yunca olaraq göndərək, bəlkə papaqlar göndərən kim, əlcəklər göndərən kim. Əslində bunların hamısı bilirsiniz mi nədən gəlir? Ümumiyyətlə bir balaca da əvvələ getsək, daxili-xarici siyasətimizin doğru düzgün şəkildə formalaşmasından, iqtisadiyyatımızın güclənməyindən, məktəblərimizdə, bağçalarımızda, evlərimizdə, kütləvi informasiya vasitələrində hər zaman mütəmadi şəkildə vətəndən danışmağımızdan, bax, bunların hamısı kifayət qədər rol oynayır. Çox haqlısınız, 90-cı illəri xatırlatdınız. Əlbəttə ki, siz bəlkə uşaq olmuşsunuz, bəlkə heç yeni dünyaya gəlirdik. Elə yəqin ki, mənim evladım yaşındasınız. Amma mən və mənim nəslim və məndən böyüklər o tarixin canlı şahidləriyik. Belə demək mümkünsə, o tarixi öz varlığımızla, mövcudluğumuzla yazanlarıq. 90-lardan üzü bu yana Azərbaycanın keşməkeşli, xüsusilə də 89, 90, 91, 92, 93-cü illərdəki ölüm mübarizəsini biz gözümüzlə görən, başımızın üzərində nə olar ki, biz Bakıda yaşayırdıq. Güllə yağışı altında o iqtidar uğrunda mübarizələr, hakimiyyət uğrunda mübarizələr, ölkənin həm daxilində, həm xaricində müharibə, ölkənin vətəndaş müharibəsi eşiyinə gəlməsi, başımızın üzərində güllələr yağışında evladımızı gedib bağçadan qaçıb gətirib, harasa bir yerə sığınmamız, gecələr evdən qaçıb getməyimiz, pencərələrin önünə, mən indiyə qədər xatırlayıram, bayaq Ömür Əngizxanın adını çəkdiniz, güllələr gəlməsin deyə pəncərədən içəriyə birdən daxil olar, mənə, evladıma nəsə olar deyə, anam evdəki ən qalın nə varsa onu qaldırıb pəncərələrə düzürdü. Biz bunları görə-görə gəlmişik 20 yanvar hadisəsindən başlayıram. 20 yanvar gecəsi, 19-unu 20-sinə bağlayan gecə bizim yaşadıqlarımız. Daha sonra fevral hadisələri, daha sonra Xocalı, noyabrda vertolyotumuzun vurulması və daha sonra ta Ulu Öndər Heydər Əliyev hakimiyyətə gələnə qədər Azərbaycanın bir daha deyirəm ki, tamamilə parçalanıb dünya coğrafiyasından bəlkə də bir dövlət, bir bütöv bir ölkə olaraq silinməsi təhlükəsi altında qalmağımız. Bəli. Büdcə yox olmuşdu, ordu yox idi, sənaye yox idi, iqtisadiyyat yox idi. Tarmar olan bir ölkəni yoxdan var edən bir insan. Heydər Əliyev. Müasir Azərbaycanımızın var olmağında Ulu Öndərin rolu əvəzsizdir. Bəli, müasir Azərbaycanımızın qurucusu və yoxdan var etdi bu ölkəni. Azərbaycanın üç rəngli bayrağının dünyanın beynəlxalq təşkilatlarının önündə dalğalanmasına nail ola bildi. Azərbaycana o dövrlərdə çox əhəmiyyətli olan investisiyaların axışını təmin etdi. 94-cü ildə imzalanan əsrin müqaviləsi ilə Azərbaycan tamamilə dirçəlməyə başladı. Və bugünkü Azərbaycan əlbəttə ki, Ulu Öndər Heydər Əliyevin əsəridir. Ulu Öndər Heydər Əliyevin irəliyə baxan, 50-100 il irəliyə baxan baxışlarının, addımlarının, ideyalarının əlbəttə ki, biz əsəriyik. Eyni zamanda onun ən böyük əsəri olan ölkə prezidenti və bir neçə dəfə söylədiyimiz kimi veriliş boyu və ümumiyyətlə artıq son 15 illik tariximizin ən əhəmiyyətli bir siması olan hər bir Azərbaycan ailəsinin əzizinə çevrilmiş cənab prezident Ali Başkomandan İlham Əliyev, Ulu Öndər Heydər Əliyevin ən böyük əsəri və bizə ən böyük yadigarı və mirasıdır. Biz onu qorumalıyıq. Biz onun yanında hər zaman olmalıyıq. Çünki biz
belə deyim ki, qədir bilən bir xalqıq. Böyle. Biz yaxşını pisdən seçməyi bacaran xalqıq və bizim üçün irəliyə doğru daha da bundan sonra artıq onu da deyim ki, biz artıq quruculuq işləri ilə məşğuluq. Biraz əvvəl də söylədiyimiz kimi, ən böyük problemimiz əgər Qarabağ idisə, qarşımızı haradasa kəsirdisə, bir çox uğurlu layihələrə imza atmağımızla bərabər haradasa hansısa bir məhdudiyyətlər var idisə artıq bu da yoxdur. Biz artıq o torpaqları qururuq, yaradırıq, quracağıq, yaradacağıq, cənnət məkana çevirəcəyik, daha da güclənəcəyik və əlbəttə ki, bütün bunlar ölkə prezidenti cənab İlham Əliyev və xalqın birliyi sayəsində baş tutacaqdır. Və bir nüansı da heç bir zaman unutmamalıdır ki, biz 8 noyabr tarixinin artıq zəfər günümüz kimi qeyd edəcəyik və ən əsası həmin gün Şuşanın azad olduğu gün simbolik. 8 may tarixini biz 8 noyabr tarixi ilə dəyişdik və bu tarix bizim necədir? O əvəz olunmaz bir hissdir. Bilirsiniz Azər müəllim, həyatda hər şey belə deyim ki, gözlənilməz deyil. Hər bir qanuna uyğunluq var bu dünyada. Hər ilahi ədalət var. İlahi ədalət dediyimiz bir məsələ var. Bəli, söylədiyiniz 8 mayda itirdiyimiz o torpaqlar 8 noyabrda geri qayıtdı. O torpaq Şuşa. Həmin tarix zəfər tariximiz oldu. Şuşa Dağlıq Qarabağımızın döyünən ürəyi idi, vuran qəlbi idi, gözünün nuru idi, göz muncuğu idi. Yəni, əlbəttə ki, mədəniyyətimizin beşiyi idi. Qarabağımızın, ümumiyyətlə, Azərbaycanımızın hər qarışı bizim üçün göz bəbəyi idi. Təbii ki, biz ayıra bilmərik bir-birindən. Amma Şuşa çox fərqlidir. Çünki bir daha söylədiyiniz kimi, mədəniyyətimizin beşiyi idi, muğamımızın beşiyi idi. Mənəviyyatımız oradadır. Strateji baxımından çox əhəmiyyətli bir məkandır. Dağların arasında yerləşən, yəni cənnətin bir parçasıdır Şuşa. Mən onu çox gözəl duyuram, çünki mənim nənəm Şuşalı idi və təbii ki, mən onlar 50-ci illərdə təxminən Bakıya gəliblər, ailə qurub balanla yaşayıblar o zaman, amma Şuşanın adı gəlində həmin gün mən 8 noyabr tarixində o qədər özümün asılı olmayaraq ağlayırdım o sevinç gözyaşlarına. Bəli. Bu tamam başqa bir şeydir, tamam Çox başqa bir durumdur. Çox fərqli bir şeydir və necə demişdi cənab prezident, Şuşasız bizim qələbəmiz tam olmaz. Bəli, biz bugün tam bir qələbənin sahibiyik. Bəli, Qarabağımıza qayıtdıq. Biz Şuşamıza, Laçınımıza, Kəlbəcərimizə, Füzulimizə, Ağdamımıza, bütün Qarabağımıza qayıtdıq. Cəbrayılımıza, Zəngilanımıza, hamısına. Və bizə bu hissləri yaşadan Cənab Ali Başkomandan sərkərdəmiz Cənab Prezident İlham Əliyev oldu. Xilaskarımız. Bəli. Və şəhidlərimiz, şəhidlərimizin ruhu qarşısında baş əyirik. Qazilərimizin önündə baş əyirik. Yaralı əsgərlərimizdə şəfalar diləyirik. Siz varsız deyə biz varıq. Bəli. Və siz öz canınızdan pay verdiniz, amma vətəndən pay vermədiniz. Siz bizə vətənə olan sevginin nə demək olduğunu aşıladınız. Siz bizim üçün elə bir əvəz olunmaz, bəlkə elə bir söz tapılmaz ki, bunu əvəz eləsin, hisslər yaşatdınız ki, biz Azərbaycan var olduqca sizə minnətdar olmuş olacaq. Şalih xanım, sizə dərin təşəkkürümüzü bildiririk. Mən təşəkkür edirəm. Çox təşəkkürlər sizə. Bütün qələbələrimiz, zəfərlərimiz mübarək olsun. Və bir daha bütün şəhidlərə buradan qəni-qəni Allah rəhmət etsin deyirik. Nur içində yatsınlar. Amin. Ruhları şaddır. Vətənimiz var, böyük vətənimiz Azərbaycanla qürur duyuruq və bundan sonra getdiyimiz yollarda da prezidentimizlə bərabər, xalqımızla bərabər getdiyimiz işıqlı yollarda da hər bir zaman düşünürəm ki, Ulu Tanrı və Ulu Öndər Heydər Əliyevin ruhu bizə hər zaman yardımcı olacaqdır. İnşallah. Qazilərimiz, yaralı əsgərlərimiz və ən əsası şəhidlərimizin ruhu. Haqqınızı bizə halal edin. İzləyə bir musiqi fasiləsi. Buyurun.
Qanadını seyr elə vətən uca göylərdən bir qomxarı bülbül çiçəklərindən apar ağlı dağın zirvəsinə sən orada dalğalanan qoşa bayrağın hilalı ulduzu gülsün cahana bax gör nə xoşbəxt elin torpağın bu büsat yaraşır Azərbaycana Qarabağ əbədi olaraq Azərbaycandır və əbədi olaraq Azərbaycan olaraq da qalacaq. Hörmətli izləyicilərimiz, bugün proqramımızı artıq yavaş-yavaş yekunlaşdırırıq. Bugün biz şəhidlərimizin ruhu qarşısında baş əyirik və biz ömrümüzün sonuna qədər, bizdən sonra gələn nəsillər, övladlarımız, onların övladları, nəvələrimiz, hər birimiz, bütün Azərbaycan, Biz siz şəhidlərin ruhu qarşısına baş əyirik. Siz bizə torpağımızı qaytardınız. Siz bizə Qarabağımızı qaytardınız. Qazilərimiz sizlə fəxr edirik. Siz bizim qardaşlarımızsınız. Yaralı əsgərlərimiz, hər birinizə Allahdan şəfa diləyirik. Biz sizin üçün nələr eləsək belə azdır. Siz bizə həyatı, siz bizə Qarabağımızı, siz bizə Azərbaycanımızı yenidən yaşatdınız. Siz bizim vətənə olan sevgimizi aşaladınız bizdə, qəlbimizdə, uşaqlarımızda, övladlarımızda, hər birimizdə. Siz bizim vətənə, torpağa, millətə, xalqa, bayrağa, gerbə, himnə, hər birinə olan münasibətin, dəyərin nə dərəcədə dəyərli olduğunu aşaladınız. Siz bizə Qarabağı verdiniz, öz canlarınızdan keçdiniz və biz bunun qarşılığına nə etsək belə, Sizin haqqınızı ödəyə bilmərik.
Biz sadece sizden fəxr edirik. Eynən Azər, biz fəxr edirik həqiqətən və biz fəxr edirik ki, biz Azərbaycanlıyıq. Mən fəxr edirəm ki, mən Azərbaycanlıyım. Hal-hazırda hər birimiz fəxr edirik ki, biz Azərbaycanlıyıq. Və bugünkü, inşallah, hal-hazırda 11:46-dır. 12 tamamda hər birimiz bir dəqiqəlik sükutla məhz elə şəhidlərimizi qeyd eləyəcək, şəhidlərimizin anımını qeyd eləyəcək və bir qazimiz, Qarabağ qazimiz çıxışında qeyd eləmişdi ki, sonuncu Azərbaycan kişisi ölməyənə qədər Azərbaycan qadınlarına ehtiyac olmayacaq həmin o cəbhə bölgəsində. Amma mən bir Azərbaycan xanım olaraq qeyd eləmək istəyirəm ki, Azərbaycan xanımlar o qədər mərd, o qədər şücayətlidirlər ki, hər zaman bəylərimizin, qardaşlarımızın, atalarımızın, dəyərli Azərbaycan kişilərinin yanında Azərbaycan qadınları hər zaman mərdcəsinə, şücayətcəsinə dayanmışıq, dayanacaq da hər birimizin qanı bahasına da olsa Azərbaycanın birliyi hər zaman qorunub saxlanılacaq və Azərbaycan nəhayət ki, illərdən sonra 20% torpağımız işğalda deyil. Nəhayət ki, biz artıq 100%-ıq və bunun üçün də Müzəffər Ali Başkomandanımız başda olmaqla bütün Azərbaycanın ordusuna, bütün hərbçilərimizə, Azərbaycan xalqımıza təşəkkürlərimizi, minnətdarlığımızı bildiririk. Və bütöv Azərbaycanımız, sabahımız xeyirli olsun. Bütöv Azərbaycanımız, nə yaxşı ki varıq. Nə yaxşı ki Azərbaycanlıyıq və Qarabağ Azərbaycandır. Könlüm yenə bülbül kimi şeydayı vətəndir. Məcnun edən aşiqləri Leylayı vətəndir. Yüzlərlə gözəl aşiqimə olsam da mən amma, könlüm yenə də aşiqi şeydayı vətəndir. Qarabağ Azərbaycandır.